Cevap verdiniz ki, peşmanam axtardığıma. Bəli, dedim peşmanam. Peşmanam. Qapını açıyorum. Gəldikdən sonra ananızın məzarı üstünə getdiniz mi? Yox, getməmişəm. İstəyirəm ki, səfərinə gedim süftəni. Ona görə. Ay, izləyək Gülnaz xanımla bağlı. Gəl, gəl. 27 ildən sonra bu da sənin qəbul etmədiyin, telefonuna cavab vermədiyin bacın. Seni bir gibi toplayamam. Bəs niyə qəbul eləmirsən, ay Səfərdiş? Səfər, Səfər bəc. Mamanın, babanın qəbrinin yanına getməyəcəksən. Mən də istəyirəm, axı, gedəm. Sənə görə gedə bilmirəm, Səfər. Gedək evinizə. Mən evdə nəvam yatır şimdi. 15 dəqiqə idi ki, qızı, həyat yoldaşı imtina etdilər. Geri qaytardılar. Gəldik, baxdım ki, küçənin ortasında. Deyirəm, evin yoxdur, deyir, yox, bacımı qoymurlar. Yəni, mənim ixtiyarım yoxdur ev aparmaq. Burada görüşəcəyik.